prezident İlham Əliyevin 2011-ci il 27 dekabr tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında insan hüquq və azadlıqlarının müdafiəsinin səmərəliliyini artırmaq sahəsində milli fəaliyyət proqramının seçki komissiyalarına aid hissəsinin icrası ilə bağlı Mərkəzi Seçki Komissiyası Seçki Komissiyalarının maliyyələşdirilməsi layihəsi çərçivəsində oktyobrun 15-dən Sumqayıtda fəaliyyət göstərən 4 dairə seçici komissiyasında seçici hüququ üzrə ixtisaslaşdırılmış kurslara başlayıb. Tədris proqramına uyğun olaraq 44 saylı Sumqayıt qəsəbə seçki dairəsi seçici komissiyasında kurslar keçirilib. 44 saylı Sumqayıt qəsəbə seçki dairəsi seçici komissiyasının sədri Məzahir Süleymanov çıxış edərək bildirib ki, ölkəmiz ictimai-siyasi həyatda özünə məxsus yeri olan bələdiyyə seçkiləri ərəfəsindədir. Azərbaycan Konstitusiyasının 143-cü maddəsinə əsasən bələdiyyələr seçicilər əsasında yaradılır. Yerli özün idarəetmə orqanlarının yenidən malaşmasında mühüm yer tutan növbəti bələdiyyə seçkilərinin demokratik, azad, ədalətli, şəffaf və beynəlxalq standartlara uyğun keçiriləcəyi birmənalıdır. O, bələdiyyə seçkilərinə hazırlıq məqsədi daşıyan kursların rolundan danışaraq 5 milyondan artıq daimi seçicinin, çoxsaylı namizəd və onların təmsilçilərinin, müşahidəçi və kütləvi informasiya vasitəsi nümayəndələrinin seçki prosesində iştirakının təşkilinə yönəldilən maarifləndirmə tədbirlərinin əhmiyyətini vurğulayıb. Diqqətə çatdırılıb ki, 44 saylı Sumqayıt qəsəbəsi seçki dairəsi seçki komissiyasında Sumqayıt üzrə 33333, ümummilikdən isə 41814 səsi var. Onlar 43 məntəqədə rahat şəkildə səs verəcəklər. Çıxış edən Sumqayıt şəhər polis idarəsinin rəis müavin Hükmət Qasımov seçici siyahılarının təkmilləşdirilməsi, rəsmi seçki sənədlərinin daşınması və saxlanılmasının təhlükəsizliyinin təmin edilməsi, hətta belə asayişin qorunmasında Daxili İşlər Nazirliyi orqanlarının rolu Onların seçki komissiyaları ilə qarşılıqlı əlaqələrindən danışıb. Bildirək ki, Mərkəzi Seçki Komissiyasının təşkil etdiyi geniş miqyaslı maarifləndirmə layihəsi olan seçki hüququ üzrə ixtisaslaşdırılmış kurslar 3 gün davam edəcək. Elvin Qudratov, Şəmsstan Fikrətli, Aylbrus İsmayilov, Dünya TV